Biril de yayınları görmürdünüz. Bu biri sizi nece çeşti? Biril deyilesi de nece çeşti. Biril müddətində gedib görürdüm ama her hafta da gedib görürdüm. Ama evde yeri görünürdü. Her defa da oraya gidip gelenden sonra, Elnur'dan ayrılandan sonra ne olurdu onu Allah hiç kime göstermesin nece olurdum. Eve gelenden sonra ne olurdum? Elnur'dan da olayı gizlendirdi. Skoru gelirdi, təzgim kalkırdı mənimle. Keçen bu vaxtlar idi, Elnur'un təzə sulan vaxtları. O, onları indi yadıma sallam. İndiki bu günümü, dünənki günümü yadıma sallam ki, şükür edirəm Allah'a. Hamısına təşəkkürümü bildirirəm. Yani Elnur yanında olduğuna göre sevinirim. Elnur'u niye hapsilemiştir size? Elnur çok sakit şartlı. Şuna sağlık. Sözü bakmamıştı. Elnur'u hamız vezinliğe göre hapsilemiştiler. Elnur'un azadlığa çıkmasında müəyyən şəxslərin də rolu olub, onlar müəyyən işlər görüblər, onlara ne sözünüz var? Yəqin ki, hamısına təşəkkürümü bildirirəm vəkillərinə, Elnur'un vəkillərinə, İctimai Palatanın üzlərinə, xanımlar var, bizi tək qoymayan xanımlar var. Onlar da Gözəl xanım, İrada xanımdır, Nüşaba xanım, hamısına təşəkkürümü bildirirəm. Bir ilin ərzində, yəni elə bir bizi tək qoymurlar, darıxmağa qoymurlar. Elnur'un dostlarına. Hamısına sizə təşəkkürümü bildirirəm. Ay, yox, dünyanın özünü görürəm. Rahat dönəm, yəni tək Elnur narahat olmasın. Elnur çünki bizə elə bir bağlıdır. Ki, mən getdim, atası çox biraz problemləri var idi elə, özü mən də elə fikirləşirdi ki, görürsən məndən sonra bunlar necə olacaqlar, biz onları hiss etdirmirdik ona, oradakı qoy, bir soymaz. Mən həmin gün necə başım qarışıq deyil, bizim qonağımız var idi, sən deyil. Nə tərcə, hep bir qapıda deyil ki, mama gedirəm, gedirəm elə getməyəm, məsələn, gəlib qapıda da ötürmədim onu. Getdi həmin günü də tıxılıb vardılar, onu heç yadımdan çıxardım, demək ki, mən Elnur'la həmin günü heç görüşmədim.